Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Atası metroda qəfil ölən müğənninin efirdə çətin anları, sakitləşə bilmədi. Müğənni Çinarə Məlikzadə efirdə aylar öncə atasının Bakı metrosunda qəfil ürək dayanmasından ölümü məsələsindən danışarkən gözyaşını saxlaya bilməyib. Titul az xəbər verir ki, o, atasının ölümündən Dubayda olarkən xəbər tutduğunu bildirib. Çinarə hələ də atasının yoxluğuna inana bilmədiyini, bir yuxu kimi gəldiyini bildirib. Müğənni efirdə gözyaşlarına hakim ola bilməyib.